Fellar ve gençlerle görüşler bildirilir ki, hakim partiyanın üzvləri ölkəmizin sosial iqtisadi inkişafı ilə bağlı qarşıya qoyulan vəzifələrin həlli üçün layiqincə çalışır. Bugün partiyanın hədəf seçdiyi bütün məsələlər tam həllini tapıb. Əli Əhmədov bu ilki prezident seçkilərində partiya fəalları və gənclər qarşısında duran vəzifələrdən danışıb və Əli Əhmədova Salyan tarixinin 2800 illiyi ilə bağlı simvolik hədiyyə verilib. Sən də böyüyəndə edin. Onlar sadəcə olaraq prezidentin siyasətini dəstəkləməkləri ilə, qəlbində, ürəyində dəstəkləməkləri ilə kifayətlənmirlər. Onlar həm də bu siyasətin fəal təbliğatçılarıdırlar və bu da məndə bu qənaəti formalaşdırdı ki, qarşıdan gələn prezident seçkilərində Yeni Azərbaycan Partiyasının fəal təbliğatçılarının sırasında kifayət qədər çoxlu gənc insanlar olacaq. O cümlədən Neftçala və Salyanlı gənclər də Yeni Azərbaycan Partiyasının seçki kampaniyasının həyata keçirilməsində yüksək fəallıqları ilə iştirak edəcəklər. Xəzər Xəbəri izləyir. İlişkiləri ilində partiya, təşkilat və ideoloji işin aktual məsələlərinə toxunan Əli Əhmədov seçkilərdə gənclərin daha fəal olmalarının vacibliyini qeyd edib. Yeni Azərbaycan Partiyası Salyan rayon təşkilatında partiya fəalları və gənclərlə görüşdə partiyanın rayon təşkilatının sədri Rəşad Cəbralov bildirib ki, 92 ərazi ilk partiya təşkilatı 6588 üzvünü birləşdirir. Bunlardan 2710 nəfəri gənclər, 2030 nəfəri isə qadınlardır. Hakim partiyanın üzvləri ölkəmizin sosial-iqtisadi inkişafı ilə bağlı qarşıya qoyulan vəzifələrin həlli üçün layiqincə çalışır. Bugün partiyanın hədəf seçdiyi bütün məsələlər tam həllini tapıb. Partiyanın fəalları və gənc üzvləri ilə görüşdə partiyanın hakim nüfuzu, prezident, parlament və bələdiyyə seçkilərində parlaq nəticələr əldə etməyə imkan verdiyini deyən Yeni Azərbaycan Partiyası icra katibi Əli Əhmədov bu ilki prezident seçkilərində partiya fəalları və gənclər qarşısında duran vəzifələrdən danışıb. Tədbirdə çıxış edən gənclər prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə əldə olunan uğurlardan danışaraq qarşıdan gələn prezident seçkilərində dövlət başçısının namizədliyini dəstəklədiklərini bildiriblər. Sonda Əli Əhmədova Salyan tarixinin 2800 illiyi ilə bağlı simvolik hədiyyə verilib.